Bu istiqamətdə siz bilirsiniz ki, danışıqlarda bəlli bir fasilə baş vermişdi. Buna baxmayaraq, mətn üzərində işlər davam etdirilirdir. Lakin Münhen Təhlükəsizlik Konferansında Azərbaycan Prezidenti və Ermənistan Baş Naziri arasında baş tutmuş görüşdən sonra artıq yeni bir yenidən prosesə start verilməsi barədə qərar vermişdi və yaxın günlərdə Ermənistan nümayəndə heyəti ilə sülh müqaviləsi üzrə fiziki olaraq danışıqların keçirilməsi planlaşdırılır. Sərhəddə olan təxribatlar həm Fransanın təhrik edici addımları və siyasəti, bunlar hamısı bir-biri ilə hesab edirik ki, bağlı olan bir addımlar və inkişaflardır. Siz bilirsiniz ki, son aylar ərzində belə demək olarsa, yəni razılaşmalar tam əldə olunmasa da, ancaq de facto 5 aya yaxın, bir neçə dəfə də bu qeyd olunub, demək olar ki, bir sülh və sakitlik, əminamanlıq şəraiti mövcud idi sərhəddə və 5 aya yaxın olan bir müddət Azərbaycan-Ermənistan şərti sərhədində ən sakit və sabit dövr kimi səciyyələnirdi. Ancaq həmin o müddətə biz nəzər salsaq, biz onu görəcəyik ki, bəzi çevrələr, onlar bu vəziyyətdən çox rahatsız idi və əllərindən gələn edirdilər ki, bu vəziyyət dəyişsin, yenidən gərginlik olsun. Bunun mən bir neçə misalını çəkə bilərəm və hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı da bunun şahidi olmuşdur. Bu, Avropa İttifaqının sərhəddə olan missiyasının hərəkətləri demək olar ki, həftəlik, həftədə bir neçə dəfə olmaqla müxtəlif qərb diplomatlarının sərhədə gətirilməsi və heç nə olmayan aylarla sabitliyi ola bilir sərhəddə, elə bil ki, bu məsələni daim gündəmdə saxlanması, bunu şişirdilməsi və elə bil ki, bir gərginlik mənbəyi kimi təqdim olunması minalanmış ərazidən bizim hərbiçilərimiz istiqamətində irəlilədməsi, onun saxlanılaraq hal-hazırda araşdırmaların aparılması, ondan müəyyən dövrdən sonra tamamilə heç bir əsası olmadan snayper ataşı ilə hərbiçimizi ağır yaralanması və Ermənistan tərəfi də bunu etiraf edir. Çünki bunu etiraf etməmək mümkün deyil ki, məhz bunun səbəbkarı Ermənistan tərəfi olmuşdur və saatlar sonra, uzun saatlar sonra Azərbaycan hərbiçiləri konkret olaraq həmin o məntəqəni zərbə yetirmişlər və bununla da hər hansı bir hərbi qarşı durmanın genişləməməsinə maraqlı olmasını bildirmişlər. Ancaq bundan əlavə olaraq siz burada Fransanı dediniz və Fransa tamamilə düzgün qeyd edirsiniz ki, bütün bu istiqamətlərdə hər hansı bir müsbət addımlar atılan zaman Fransa çox böyük cəmfəşanlıq edir və Fransanın cəmfəşanlığı məhz məsələni gərginləşdirmək və müsbət istiqamətdə inkişafı yol verməmək. Məsələn, bu ilk dəfə deyil ki, Almanya kansleri cənab Scholz'un təşəbbüsü ilə belə bir görüş keçirildi, görüş kifayət qədər müsbət qiymətləndirildi, normal mühitdə keçdi, prosesin davam etməsinin vacibliyi qeyd olundu və bundan dərhal sonra deməli, Fransada səfər zamanı Fransa prezidentinin açıqlaması, növbəti gün Fransa müdafiə nazirinin Ermənistana gəlib, orada çox belə demək olarsa təhrik edici bir açıqlamaların verilməsi, yadınızdadırsa Granada görüşü planlaşdırılan zaman və həmin görüşdə cənab prezidentin iştirakı ilə nəzərdə tutulan bir zaman həmin məqam, həmin görüşdən bir gün öncə Fransanın xarici işlər naziri, onda həmin zaman xarici işlər naziri olan xanım Kolonna Ermənistana gəldi, orada Ermənistanın silahlanması ilə bağlı bəyanatlar etdi, Azərbaycana şər və böhtanlar yağdırdı. Eyni gündə Granada görüşü ilə eyni gündə Avropa Parlamentinin Azərbaycana dair dinləmələrinin və sənədin qəbulu müəyyən edilmişdi və təbii ki, bu addımlara baxanda görürsən ki, yəni bu addımlar məqsədli şəkildə, planlı şəkildə müsbət inkişafın qarşısına alınmasıdır. Bu da bir daha ona əsas demək əsas verir ki,
bu inkişaf, Azərbaycanın öz ərazi bütövlüyünün bərpa etməsi, Azərbaycanın öz suverenliyini bərpa etməsi bir çox qurumları, bir çox mərkəzləri çox narahat edir. Onların belə demək olarsa sevimli oyuncağı əllərindən gedib və həmin o məqam məhz bu regionda manipulyasiya edərək öz məkirli planlarını burada irəlilətdirmək. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun.